Salam değerli milletimiz, değerli dostlar, yoldaşlar. Yani ben bir kısa bir video müraciət kimi yok, öyle böyle kısa bir söz çatmak istedim. Önce muhalefete, sonra iktidara. Yani biz halk, halk. Haqqı deyir yadınız müxalifətdir. İktidar da haksızlık eləyir, yanındakiləri özünə arxa sanır. Yani belə deyərdim, müxalifət liderləri, o müxalifət partiyaları vardı hansı ki 57 dənədir, yoxsa 54 dənədir. Hər birinə aiddir mən bu sözüm. Hansı ki deyirdiniz meydanlara 100 min çıxsan, 50 min çıxsan, o iyul, o hadisə, gecə millətin ora toplanması, meydana toplanması, Qarabağ tələbi. Siz müxalifətə deməli Qarabağ lazım deyildi ki, o partiya sədrlərinin bir dənəsi o xalqın içində çıxmadı. Deməli siz də oyun oynuyorsunuz. Yəni bu mənim şəxsi fikrimdir. 57 dənə partiya olasan, 57 dənə partiyanın sədrinin biri xalqın önünə çıxmayan. Yəni bu artıq müxalifətin kim olduğunu göstərir. Yəni mənim öz şəxsi fikrimdir. Və qaldı iqtidara. İqtidarımız da bilirsiniz nə düşünür? Özlərin qoyublar, yəni hər şeyi görməməzlikdən gəlirsiniz. Belə deyərdim, bir şəhidlərin fərqi yoxdur. Adi əskər, çavuş, gizir, zabit, maxi, yüksək rütbə, yəni hər biri şəhiddir. Bu vətən üçün hər biri canından keçir. Amma belə götürəndə bir general bir orduya bərabərdir. Hansı ki o general şəhid olması, yəni bir ordunun şəhid olması deməkdir. Bir ordunun şəhid olmasına Ali Başkomandan Müdafiə Naziri, qərargah rəisi susursa deməli, burada da nəsə bir əmmə var. Belə deyərdə biz müstəqil isə, əgər müstəqil bir ölkə isə, 30 minə yaxın şəhid vermiş isə, sən müharibəni elə. Sən niyə Rusun ağzına gözünü dikirsən, görüm Rusu nə deyəcək və yaxud ATƏT-in ağzına gözünü dikməlisən. Sən müharibəni elan eləməli və səfərbər eləməlisən. Bu yolun bizə də nə, bax, bu şəhidlərin bizə də nə qisası azından Qarabağ azad eləməkdir. Ki, o şəhidlərimiz bizi bağışlasın. Yəni, müxalifətimiz bərbad, iqtidarımız bərbad. Biz xalq neyiniyək, biz xalq kimin yanına gedək. İndi, ümumi kütləvi tələb eləyirik, orada da hərbi nizamnamələri ola bilər gözümüzə soxarsınız, amma bu artıq yetərli, keçərli deyil. Xalq olaraq tələb eləyirik. Yəni, səfərbərlik, müharibə. Bizim bircə dənə yolumuz müharibədir. Hansı ki, bunu deməyə də özümə boş biləm, hansı ki, o müharibədə Nəcməddin olmasın. Nəcməddin Azərbaycan müstəqil olan gündən Azərbaycan ordusunda bütün o 7-8 rayonların getməsində hamısında da iştirak edib öz dəstəsi ilə. Apreldə də iştirak elədi, xalq gördü nədir, nə deyil. Bu iyulda da belə iştirak elədi. Yəni bu Ali Başkomandana bir müraciət kimi qeyd eləsəniz tələbimizi, xoş olar. Nə olar, kesin xalqın tərəfinə, xalqın dediyi, bu xalq olmasa siz də olmayasınız. Bu xalq varsa, deməli siz də varsınız, hakimiyyətdə oturun da, sizə kim nə deyir ki? Sadəcə olaraq müharibə ilə Qarabağı al, əmrin altında, ol da, paşa. O gün baxıram, qızın yazıb paşam mənim, şəkilini paylaşıb yazıb paşam mənim. Azərbaycan xalqının bir şəhidlərdir paşası. Polat Həşimovdur. Yəni, siz Qarabağı almadan sizdən paşa olmaz. Siz Qarabağda savaşa getmişsiniz. Elə müharibəni Qarabağ alaq. Xalq da Qarabağda savaşsın, Qarabağ alaq. Olun da paşa. İstəməyənə nəhlət.